Hörmətli izləyicilər, kanala abunə olub like etməyi unutmayın. Azərbaycan hərbçiləri Gegarkünikdə şərq sərhəddində daha bir yüksəkliyi nəzarətə götürüb. Sfera az xəbər verir ki, bu barədə Razminfo saytı sosial şəbəkələrdə yayılan videoya əsasən məlumat yayıb. Bildirilir ki, videonun çəkildiyi yerdən görünür ki, Küt kəndindən təxminən 6 km şimal-şərqdə olan yüksəklik artıq Azərbaycanın nəzarətindədir.